Şimdiden Hər il Məhərrəm ayının 10-cu günü keçirilən Aşura mərasimi bu dəfə də avqustun 19-una təsadüf edib. Koronavirus infeksiyası səbəbilə məscidlərə 50 nəfərdən artıq şəxsin girişi qadağan edilib və mərasimlər polis nəzarəti altında keçirilib. Vətəndaşlar məscidlərə girə bilməməsi səbəbilə onların qarşısında ətraf yanı ərazilərdə aşura mərasimi keçiriblər. Məscidlərə girişin məhdudlaşdırılması insanlar tərəfindən narazılıqla qarşılanıb. Biz həmişə hər il necə deyim, Məhərrəmli yaylarında durub tezənə məscidə getdiyimiz həmişə kimidir. Tezənə durmuşdum, getdim, dedilər ki, qapının nəinki yani, 100-200 metr radiusda yaxınlığa gedir, yəni mümkün deyil. Polislər deyir ki, yəni, bizə də belə göstərişlər. Amma yəni, Allah cəzalarını versin, Allah bəlalarını versin belə, necə deyim, qapının lövhəsinə yazılıb ki, burada namaz qılan şəhidlərimiz. Amma ki, indi onların davamçısı biz ola bilərik də. İndi bizə də qoymayınlar sonra, yəni gedin, indi o necə deyim, indiki zamanın bəlası var, patı, matı, belə şeylərə qoşanın. Yəni gəlin belə namaz qılın, ibadətlə məşğul olun, belə şeylərdən yəni uzaqlaşın. Belə çıxır da. Gedin patılara qoşanın, belə şeylərə qoşanın, amma orada namaz qılan şəhidlərimizin davamçısı olmayın. Yəni belə mən qərara gəldim ki, bunların fikirləri budur. 50 nəfər yığılıb, nə bilim, əlavə icazə yoxdur filandır. Onlar polislər də məqin olur. Onlara göstəriş verənlər var kimdəsə. Biraz belə deyək də, yuxarı. Yəni Kubinkadır, İbrahim Əbilov küçəsidir. Burada yaşayırıq. Neçə ildə burada yaşayırsınız dayı? Hardasa 10 ilə yaxın. 70-ə 1000 ilə gedər. Keçən ilə gedir. Yəni keçən ildən bu məhdudiyyətlər qoyulub. Yəni, indiyə qədər getmişik də, ziyarət də eləmişik. Belə də ki, Ali ziyarəti, Kərbəla ziyarətində olmuşuq. Amma bugünkü gün mənə şəxsən pis təsir edir. Nə mənada? Yəni, restoranlara, yaşadığı evlərinə nə yaxşı kütləvə bıraxırlar, nə bilim, nə edirlər. Amma Allah evidir, məhsiddir. Bura niyə bıraxmırlar? Burada gedən nəfis dərs keçirirmi deyək, nəsə öyrədilirmi deyək. Dayıdır gedən haqq yoluna gəlir, Allahın tanıyır. Bu gün aşura günü dayı, siz məscidə getdinizmi səhər-səhər? Getdim, bıraxmadılar. Nə səbəb gətdilər, kim bıraxmadı sizi? Bax, şəxsən mənim pasportum da var, vaksinasiya olmuşum 2 dəfə. Dedilər ki, 50 nəfərdən artıq bıraxmaq olmaz, 50 nəfərdə içəridə adam var.